Əgər o uşağı doktor hansı həkimə aparmışdılar? O travma alan məqamda əgər həkim ayağını möhkəm yerə vursaydı ki, mütləq şəkildə bu uşağın zədə almasında kim ki bunu törədib o adam cinayət məsuliyyətinə cəlb olunmalıdır. Yəni bax, cəmiyyət olaraq biz hamımız əlbir olmalıyıq. Hamımız. Eləmişəm, sonra müraciətimi geri götürmüşəm. Amma elə vəziyyətlər də var ki, doğrudan orada həkim də, çünki bizim başımıza da gəlir. Bayaqki fakt üzərindən bir örnək mən də deyəcəm. Belə, yəni çarəsizlikdən belə deyək, uşağını sığınacağa verən ana, uşağı sonra böyür. Ana deyir ki, o mənim gözümün içə bax, dedi ki, sən mən niyə ora qoydun? Dedi ki, mən sən qarnın tox olsun deyə. Deyir ki, bəs mən yemək yeməsəydim, məni ora qoyardım. Məsələn, kəş ki, mən yemək yeməsəydim, mən yeməsəm, acılığa dözsəm, məni ora qoymazsam, dəhşət bir şeydir. Yəni, uşaq ona bir çarə axtar, bir çözüm axtarır. Kəş ki, bu çözümlər hər zaman olsun, tapılsın ki, analar belə bir məcburiyyətdə qalmasın.